Bir daha hamınızı salamlayıram qızlar, necəsiz? İnşallah ki hamınız yaxşısınız. Qızlar, mən səhər-səhər oyandım, mətbəx təmizliyi etdim. Bunu da video alırdım ki, sizlərə də blogda göstərim. Ancaq sən demə, mən düyməni basmamışam. Ona görə də video çəkməyib, üzüldüm. İşlərimi bitirdikdən sonra dedim, baxam videoya. Ancaq gördüm ki, heç biri çəkməyib. Əslində bir neçə dəfə çəkmişəm. Çünki məndə tripod olmadığı üçün gah telefona bura söküyürdüm, buranı təmizləyəndə çəkirdim. Sonra telefona gətirmişəm, burada məsəl üçün bir yerə qoymuşam ki, buranı təmizləyim də çəkim sizlər üçün. Ancaq heç bir video düşməyib. Bilmədim niyə. Bunu da bilmədim niyə. İnanın ki, çünki hərdən gəlirdim, baxırdım ki, telefon çəkir də, nəzarət edirdim telefonun çəkməyinə. Ancaq yəqin ki, mən telefonu qoymuşam, ancaq çəkmək düyməsini basmamışam. Çünki ancaq bu ola bilər də, başqa heç nə ola bilməz ki, o düşməsin. Mən basmadığım üçün də video çəkməyib. Çox pis oldum, çünki neçə saatdır işləyirəm, buraları yığışdırıram, sürtülən, təmizləyirəm, qazı, nə bilim, buraları. Ancaq onların heç biri düşməyib. Eyb olmaz, dedim, qoy sizlərə bir daha belə bir açılış edim. İndi qızlar, bu dəzgahı gördüyünüz kimi qəşəng təmizlədim. İndi bunları da bura yerləşdirim. Solun üstü belə qarışıqdır. Bunları da yerləşdirim. Bir dənə yeri siləcəm, mətbəxi, bir də dəhlizi siləcəm. Camal da hazırlıqdaydı, gəlib. İndi Camalı da götürüm, gedim BBC gələ. Çünki bugünləri qaynanam rayona qayıdı. Qaynanamla görüşsün Camal da. Sonra uşaqları məktəbə qoyub, baldızımla gedəcək marketə. Ki, rayon üçün biraz nə konfet, şirniyyat, belə bir şeylər də alaq qaynanam üçün. Ki, rayona göndərməyə. İnşallah marketdə də çəkərəm, sonra nə almışıq onları da çəkərəm. Orada da qaynanamı da, nə bilim, belə də orada da biraz çəkiliş edərəm sizlər üçün. Belə qızlar, indi mən yeri də silim, masanın üstündəkiləri də yerləşdirim. Gedək.
Kimlere mənə salam göndərirsə çox sağ olsunlar. Təşəkkür edirəm. Həmişə mənim gəlimə dəstək olun. Mənim gəlinimə dəstək olmayı unutmayın. Allah da sizə dəstək olsun. Sizin yardımcınız olsun. Sağ olun. Çox sağ olun. Kızlar, qaynanamı yola saldıq rayona, sağ salamat çatsın ya Rəbbim. Mən də Ömərgili məktəbdən götürdüm, gəldim evə. Ömərin yeməyini, çayını verdim, istirahətini etdi. Mən də qabları yudum. İndi də istəyirəm ki, uşaqlar üçün biraz bulka hazırlayın. Çox sadə bulka hazırlayacağım. Çox da etməyəcəm, yəni bir porsiyalıq. Bildiyiniz kimi də bulkuya dururdu, duru yağdı, pesoğudu, yumurtasıdır. Süddən də istifadə etməyəcəm, elə ilıq suyla hazırlayacağım. Düz evdə süd var, ancaq dedim, birdən uşaqlar istəyərlər süd içmək, qoy onları içsinlər. Adi, yəni elə ilıq suyla da hazırlayanda qəşəng olur, pis çıxmır. İndi birinci duruju mayalandıram bir qabda. Yumurta ilə pesoğu Ömər qarışdırsın, çalsın Ömər, o həll olunsun. Bir də qızlar, mən uşaqlar bizdə kişmişdən sevmirlər, sadə də sevmirlər. Ona görə mən içlik qoyuram həmişə bulkuların içərisində. Elə adi dairə bulk edəcəm, içinə də içlik qoyacam. Qozum var çəkilmiş, onu pesoğla qarışdıraram, içərisinə də onu qoyacam. İndi Ömər yumurta ilə pesoğu verim, Ömər belə işləri çox sevir. Həmişə mən şirniyyat hazırlayanda, hə Ömər, Ömər gəlir mənə kömək edir. Hə, indi elə bilib ki, Ömər mən kek hazırlayıram, sevinə-sevinə gəlib ki, mikser işlədəcək. Ancaq dedim ki, yox, yəni bulka hazırlayıram bugünləri. O da tez çırpıcını götürdü ki, onda mən də çırpıcıdan istifadə edim. İndi Ömər şəkərlə yumurtanı qarışdırsan, mən də drojumu mayalandıram. İnşallah yoğuranda görüşərik. Yumurta ilə şəkər tozunu qarışdırdı. Burada da drojumuz mayalandı, hazırdır. Bu da duru yağımız. İndi bunun içərisinə un əlavə edək, Ömər. Bunu qoyaq bir kənara. Unumuzu əlavə edək. Dediyim kimi qızlar, yəni çox hazırlamayacağam. Elə bir porsu hazırlayacağam. Çünki bizdə yəni isti-isti sevirlər. Sonra qalanda istəmirlər. Bütün şirniyyatları ancaq elə isti-isti yeyirlər. Ömər, sən çəkirsən ana üçün. Sən çək, ana da hazırdır. Belə çəksən. Ay, sağ ol. İndi başlayın qızlar. Drojı əlavə edirəm. Adi su ilə yoğuracağım. Qızlar, xəmirimi yoğurdum bu şəkildə. İndi qoyum mayalansın. İnşallah hazırlayanda da çəkərəm.
Bye.